Salam, Bakı şəhəri, Sabunçu rayonu, 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Keçən dərsimizdə biz sizinlə hərəkət və onu xarakterizə edən 3 anlayış, sürət, zaman və məsafə arasındakı əlaqədən danışmışdıq. Bugünkü dərsimizi də bu mövzuda davam etdirəcəyik. Yeni mövzuya keçməzdən əvvəl diqqətinizi ekrana yönəltməyinizi istərdim. Ekranda gördüyünüz avtomobillərin hərəkəti haqqında nə deyə bilərsiniz? Bəli, bu qarşı-qarşıya olan hərəkət növüdür. Bugünkü dərsimizin mövzusu da məhz qarşı-qarşıya hərəkət növünə aid məsələ həllidir. Gəlin bu mövzuda bir neçə məsələni nəzərdən keçirək. A və B məntəqələrindən eyni vaxtda qarşı-qarşıya avtobus və avtomobil yola düşdü. 3 saatdan sonra onlar görüşdülər. Avtobusun sürəti saatda 60 km, avtomobilin sürəti isə saatda 90 km olarsa, məntəqələr arasındakı məsafə neçə kilometrdir? Hərəkətlə bağlı məsələlərin həlli zamanı sxematik təsvir və cədvəldən istifadə daha məqsədə uyğun hesab edilir. Elə isə gəlin, məsələnin sxemini quraq və izahlı həll edək. Bunun üçün əvvəlcə ümumi məsafəni və məntəqələri qeyd edirik. Məsafə naməlum olduğundan altında sual işarəsi qoyuruq. Avtobus və avtomobil qarşı-qarşıya hərəkət etdiyindən iki qarşı istiqamətdə ox çəkirik və bu oxların üzərində onların sürətini qeyd edirik. Görüşmə nöqtəsini bayraqla göstəririk. Əgər fikir versəniz, avtomobilin sürəti avtobusdan çoxdur. Bu isə onun avtobusdan daha çox yol getdiyini bildirir. Ona görə də bayraq avtobusa daha yaxın yerdə çəkilir. Hər iki nəqliyyat vasitəsi 3 saat yol getmişdir. Buna görə bayrağa qədər olan məsafələri hər iki istiqamətdə 3 bərabər hissələrə bölürük. Bu hissələrin hər biri onların 1 saat ərzində qət etdikləri məsafəni göstərəcək. İndi isə məsələnin həllinə başlayaq. Sxemdən aydın görünür ki, hər iki nəqliyyatın görüşənə qədər getdiyi yol bu məntəqələr arasındakı yolun uzunluğudur. Ona görə də əvvəlcə avtobusun görüşmə anına qədər getdiyi yolu tapaq. 60 × 3 = 180 km. Daha sonra isə avtomobilin getdiyi yolu tapaq. 90 × 3 = 270 km. İndi isə məntəqələr arasındakı yolun uzunluğunu hesablayaq. 180 + 270 = 450 km. Beləliklə, 2 A və B məntəqələri arasındakı məsafə 450 km-dir. Bu məsələni başqa üsulla da həll etmək olar. Belə ki, hərəkətin birinci saatında nəqliyyat vasitələri bir-birinə yaxınlaşaraq ekranda gördüyünüz vəziyyəti alırlar. Bu zaman onlar 150 km yaxınlaşaraq arada qalan məsafəni azaltmış olurlar. Hərəkətin ikinci saatında avtomobillər yenə də 150 km bir-birinə doğru yaxınlaşırlar. Və nəhayət hərəkətin üçüncü saatında yenə 150 km yaxınlaşaraq görüşürlər. Beləcə avtomobillər görüşənə qədər 3 dəfə və hər dəfə 150 km bir-birinə yaxınlaşmışlar. Bu isə bizə məntəqələr arasındakı məsafənin 150 × 3 = 450 km olduğunu göstərməyə imkan verir. İndi isə gəlin, məsələnin cədvəllə həllinə nəzər yetirək. Cədvəldən göründüyü kimi, zamana uyğun sütun sayı yerləşdirilmişdir. Sətir boyu isə nəqliyyat vasitələrinin adları yazılmışdır. Sətir və sütunların kəsişdiyi yerdə isə
Uyğun saatda nəqliyyatın qət etdiyi məsafə və onların cəmi verilmişdir. Gəlin məsələnin şərtini elə dəyişək ki, bu dəfə yola sərf edilən zamanı tapmaq tələb olunsun. Aralarındakı məsafə 450 km olan iki məntəqədən qarşı-qarşıya avtobus və avtomobil yola düşdü. Avtobusun sürəti saatda 60 km, avtomobilin sürəti isə saatda 90 km olarsa, neçə saatdan sonra onlar görüşəcəklər? Gəlin sxemdə dəyişikliklər aparaq. Belə ki, məntəqələr arasındakı məsafə məlumdur. Bu yola sərf etdikləri zaman isə məlum deyil. Onu müəyyən etmək üçün əvvəlcə nəqliyyat vasitələrinin 1 saat ərzində yaxınlaşma sürətini tapmaq lazımdır. Baxdığımız məsələdə 1 saat ərzində avtomobillər cəmi 150 km hərəkət edərək bir-birinə yaxınlaşmışlar. Bu isə o deməkdir ki, avtomobillər hər dəfə 150 km olmaqla 3 dəfə bir-birinə doğru irəlləyərək görüşəcəklər. Yəni, 450/150 bərabərdir 3 saat. Deməli, avtomobillər 3 saatdan sonra görüşəcəklər. Beləliklə, bugünkü dərsimizdə biz hərəkətin qarşı-qarşıya olan növünə aid məsələlərlə tanış olduq. Onların sxematik və cədvəllə həlli qaydasını nəzərdən keçirdik. Bununla da bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.